Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Neftçala şəhərində Heydər Əliyev prospekti ünvanında 5 mərtəbəli yaşayış binasının dam örtüyündə yanğın olması barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində yanğın qısa zaman ərzində məhdudlaşdırılaraq söndürülüb. Yanğın nəticəsində 5 mərtəbəli yaşayış binasının ümumi sahəsi 1080 kvadrat metr olan dam örtüyünün yanar konstruksiyaları 70 kvadrat metr sahədə və damda quraşdırılmış 5 ədəd plastik su çəni yanıb. Dam örtüyünün qalan hissəsi və mənzillər yanğından mühafizə olunub. Yanğın zamanı yanğın söndürənlər tərəfindən tüstü olan mənzillərdən 30 nəfər bina sakini təhlükəsiz əraziyə təxliyə olunub. Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.